biz onu ilk dəfə Azərbaycan musiqisinin səhvəri Alim Qasımovun yanında gördük. Öz fərqli səsi, avazı ilə dinləyicilərin qəlbini fəth etməyi bacardı. Onların sevgisini qazandı. Öz sevgisi uğrunda isə daim mübarizə apardı. Çox çətinliklər çəkdi. O qadının sənətdə qazandığı uğurları ilə şəxsi həyatı daim tərs mütənasib olub. Onun sirrinin bugünkü qonağı Fərqanə Alim qızı Qasımovadır. Bəli, sənətkara gözəl alqışlar düşür. Çox sağ olun, təvəkkül. Xoş gəlmisiniz. Çox sağ olun, xoş gördük, xoş görüşdük, xoş günlərdə görüşək. Biraz həyəcanlısınız. Həyəcan olmalıdır. Çünki biz hər zaman məsuliyyət daşıyırıq. Həm səhnədə, həm şəxsi həyatımızda daim məsuliyyət yaşayırıq. Və o məsuliyyəti içimizdə hiss edəndə əlbəttə həyəcan öz işini görür. Fərqanə Qasımova, Azərbaycan Respublikasının əməkdar artisti və artıq Azərbaycan Respublikasının prezidenti tərəfindən tərəqqi medalı ilə təltif olunmuş gözəl sənətkar. Təşəkkürlər. Bəli, bu çox gözəl bir hissdir, sözsüz ki. Bəli, Lətəfə. Necə oldu, nə hisslər keçirdiniz? İnanın ki, mənim üçün də çox anidən bir mükafat oldu. Düşünmürdüm bu mükafat haqqında. Əlbəttə, mən öz minnətdarlığımı bildirirəm dövlət başçımıza ki, bu tərəqqi medalına mənə də layiq görülüb, görülmüşəm. Çox təşəkkür edirəm. Bütün adalan sənət dostlarımıza da daha da uğurlar qazanmağa, daha da uğurlu yollarda mükafatlar qazanmağa arzu edirəm. Çünki bizim amalımız, amacımız o deyil ki, biz mükafata doğru gedək. Bizim doğrudan da, mən əlbəttə adı layiq olan sənətçilərdən danışıram ki, onların fikri ancaq xalqa, necə deyim, öz sənətini, öz yaracılığını tamamilə doğru düzgün çatdırmağa. Yəni, biz Azərbaycanın adını təmsil edirik, Azərbaycanın adını daşırıq. Və əlbəttə ki, bu mükafatlara biz layiq görüləndə çox sevinirik, qəlbən sevinirik və hər dəfə yeni uğurlara addım atmaq üçün özümüzdə bir simul, bir güc hiss edirik. O çox gözəl bir hissdir və bunun üçün də doğrudan da təşəkkür edirəm ki, biz bu gözəl adlara layiq görülürük. Təbriklər. Fərqanə Alim qızı Qasımova. Çox istərdik ki, özünüz barədə qısa məlumat verəsiniz tamaşaçılara. Məni burada izləyənlər, məni çox gözəl tanıyırlar. Bilirlər ki, mən böyük sənətkarın, böyük ustadımızın, dünya şöhrətli, əvəz olunmaz, heç kimsəylə adı müqayisə olunmayan qədər böyük bir sənətkar olan Alim Qasımovun evladıyam, onun davamçısıyam. Mütəfə xan, belə söz var, deyirlər ki, dahilərin təkrarı olmur, onların davamçıları olur. Və bugün hətta dahiləri davam etdirmək özü bir şərəfli işdir. Özü bir. Çünki o məktəbin davamçıları olmağın da özünün bir şərəfli yolu var. Həm də onu davam etdirmək üçün insanın özündə bir xüsusi bir istedad olmalıdır. Həm müəllim tələbədən razı qalmalıdır, həm də tələbə o yolu davam etdirməlidir. Körpəliyimlə, yəni o evdə göz açandan ustadın, belə deyək, o vaxtı Alim Qasımov tələbə idi, artıq birinci kursa gedirdi. Onun evində məni kimi gözəl, qarabuğdaya bir qız dünyaya gəldi. Və mən də çox ağlağan bir qız olmuşam. Atam musiqilərlə dinlədikcə, dedi, sənin ağlayanda mən tar çalırdım, sən sakitcə baxırdın. 6 ay gecə gündüz ağlamışam. Səbəbə bilinmir, ancaq musiqi ilə sakitləşmişəm. 3 yaşından atam mənə qəzəllər öyrədib, təsniflər öyrədib. Dəf, yəni ifasını mən 5 yaşımdan bilirəm. Çox, necə deyim, zəhmət sevən bir uşaq olmuşam. Həm də musiqini içində qaynayan biri. Məsələn, uşaqlar oyuncaqla oynayanda, belə də həyətdə, bacada hansısa bir oyuna, mən evdə oturub qəzəl öyrənmişəm, dəf çalmışam. Hər şeydə atamın eşqini olub. Atam gəlsin, mən onu təhvil verməliyəm. Bu cür ailədə doğuldum, 8 yaşında yenə də mən filarmoniyada atamla çıxışlar elədim musiqi sənətində. Mənim əsas həyat yolum, belə deyək, atamın adı ilə çox bağlıdır, atamın sənəti ilə çox bağlıdır. Çünki körpəliyindən atamın həyatının, musiqisinin izləyicisi və onun davamçısı kimi oldum.
16 yaşında, 17 yaşında akademiya, konservat Üzeyir Hacıbəyov adına akademiya, xanəndəlik fakültəsinə daxil oldum. Ondan da öncə 7 il piyano məktəbini bitirdim, piyano məktəbini bitirdim. Musiqi təhsilinə akademiyanı 2 qızıl diplomla qutarmışam. Deməli, akademiyanın 4 il bakalavrını qırmızı diplomla, 2 il magistraturasında qırmızı diplomla və sonra da müəllimə işləyirəm. 18 ildir ki, artıq Asif Zeynal adına kollecə müəllimə işləyirəm. Bugün də həyat fəaliyyətim, musiqi fəaliyyətim göz önündə. Artıq bu qədər mən informasiya verə bilərəm. Bəs siz bəhsəkar olmaq istəmişsiniz, amma xanəndə olmuşsunuz. Bəli, Lətəfə xanba. Mənim bugün keçmişə qaydanda bir-iki məsələlər var ki, deyirdim, kəş bunu bu cürlə, məsələn, təməlim belə qoyardım. Onlardan da biri, mən akademiyaya daxil olanda deyirəm, kəş ki, mən bəstəkarlığa qəbul olardım, ya musiqi şünaslığa. Çünki artıq xanəndə ki, mən bilirdim, ora mən qəbul olanda, demək olan muğamları hamısını bilirdim. Və orada da mən Alim Qasımovun tələbəsi olmuşam. Ona görə də mənə elə bir ki, orada 4 ilim bəstəkarlığa geçsəydi, daha bugün mənim sənət həyatımda böyük bir dəyişikliklərə, prestijlərə səbəb ola bilərdi. Bu qədər bir peşmançılığım var. İnşallah o da ola bilər ki, gələcəkdə də yəqin ki, ikinci təhsil kimi ala bilərəm. Ona da hələ zaman göstərdər inşallah. Ola bilər. Ola bilər. İlk qəzəl xatırlayırsınız ilk qəzəlinizi? İlk qəzəli xatırlayıram. Məndə məcnundan Füzun aşıqlıq istedadı var. Aşıqı sadiq mənəm, məcnunun ancaq adı var. Və ikinci beytlər yazdım. Mən bu qəzəli çox... 5 yaşında demişsiniz. 5 yaşımda, bəli 6 yaşında. Mən çox qəzəl bilirdim. Və mənə qəzəlləri atamın öyrəndiyi qəzəlləri öyrənirdim. Anam isə atam gələnə qədər o qəzəlləri mənə öyrədirdi ki, atam evə gələndə mən o qəzəlləri artıq atama təqdim edim. İki müəllimin olub deyil. Bəli, bəli. Fərqanə Qasımova, Respublikanın Əməkdar Artisti. Biz sizin həyatınıza, sənətinizə əsaslanıb mövzu hazırlamışıq. 8 mövzu. Təklif edirəm, 8 mövzumuzla tanış olaq. Daha sonra onların arasından 5 mövzu seçəcəyik. 5 mövzu, 5 sual, 5 doğru cavab gözəl məbləqlər qazandıracaq. Hazırsınız? Düşünürəm ki... Hazırsınız. Düşünürəm ki, hazırlam. Diqqət monitora. Musiqisiz həyat. Zəhərli xəncər. Uğursuz ailə. Arxadan vurulan zərbə. Sonuncu gözyaşı. Ayrılığın ilk övladı. Aldanmış kəvakib. Ata silləsi. Fərqanə Qasımovanın ailəsini dağıdan şəxs kim idi? Çox sarsıldım ki, bunu bizim ailəmizə necə duydunuz? Birazdan. Bax, 8 mövzu, biz 5 mövzu təqdim edəcəyik. Bu mövzuların arasında hansının olmamasını istəyərdiniz ki, sizi narahat etdi? Bilirsiniz, Lətəfə xan, burada bizim ümumiyyətlə görünəcəyli biz sənətdəyik, həm alim müəllim, həm də yəni mən. Heç bir zaman kiminsə bizə olan təpkisini mi deyək, ya və yaxud hansısa bir sərt münasibətini mi deyək, biz evdə görə görmüşük ki, heç bir zaman qabartmayaq. Çünki elə mövzular var ki, onlar həqiqətən insanın öz içində həll olmalıdır, öz çərçivəsində həll olmalıdır. Amma bəli, elə mövzular var ki, mən heç istəməzdim burada açıqlansın, qabartsın. Çünki illərlə qoruduğumuz, illərlə əziyyətini çəkdiyimiz, illərlə biz onu içimizdə yaşadığımız hansısa bir halın bugün bir anidən parıldayıb və kimlərsə tərəfindən cürbəcür yozumlarını, bu, həlbəttə, ağır bir prosesdir. Onun üçün çox ehtiyatlı olmaq lazımdır. Bu mövzular çox həssas mövzulardır. Ancaq biz bacardığımız qədər... O zaman təklif edirəm, düyməni basın, ilk mövzumuzu seçin. Müzik
Uğursuz ailə. Əminəm ki, bu mövzudan qaçmaq istəmişsiniz. 500 manat qazanacaqsınız. Sözsüz ki, təqdim olunan sualı düzgün cavablandırsanız. Ümumiyyətlə, məli gəlir ki, siz də çox narahat etdi, ailəniz də çox narahat etdi. Müəyyən xəbər saytları ancaq bu haqda yazdı. Bəlkə də biz bilmədiyimiz faktlar var. Biz istərdik ilk və son dəfə onun sirrində hər bir şeyə nöqtə qoyaq, hətta nida qoyaq. Beləliklə, diqqət, sual. Sizin ailəni dağıdan şəxs kim idi? Əslində bilirsiniz Lətəfər xanım, mən istəyərdim ki, mənim ailə tablom, mənim içimdə yaşatdığım kimi, illərlə ki, mən onun əziyyətini çəkmişəm, o cürlə tablo kimi də mənim nəzərimdə qalmamız. Amma qalmadı. İndiyə qədər də sir olaraq qalacaqdı. Bunu o günə qədər ki, hansısa bir jurnalistlər öz istədiyi kimi bunu yayımlamasaydı. Əlbəttə, bunu yayımlayanda çox diqqətli olmalıydılar ki, bu kimin söhbət, kimin ailəsindən gedir, kimdən gedir. Bu ailənin evlatları var, bu ailənin kökü var, soyu var, nəsli var. Mən sizin sözünüzə qüvvət olaraq buradan səslənirəm. Diqqət xəbər saytları. Bugün onun sirri verilişi yayıma girdiyi andan artıq ilk dəqiqələrdən bütün xəbər saytlarına sizin dilinizdən çıxan hər bir kəlmə yayımlanacaq. Odur ki, biz istəyirik siz bizi diqqətlə dinləyəsiniz. Bugün Azərbaycan əməkdarası Fərqanə xanım Qasımova ilk və son dəfə şəxsi həyatı barəsində danışacaq və bununla da hər bir şeyə nida qoyacaq. İndi sizi dinləyirlər. Bəli, bu biz mən artıq 21 il idi ki, 21 ildir ki, ailəliyəm və bizim 4 evladımız var idi. Bu ailə məsələləri həqiqətən o qədər incə bir məsələlərdir ki, bunu insanın özünün dartacağı bir yükdür. O yükü də mən şəxsən özüm, əlbəttə ki, burada ailənin köməyi var, 4 evladımız dünyaya gəldi, onların köməyi, onları böyütmək və bəlli məsələlərin problemləri, bu doğrudan da ailənin içinin böyük bir sirridir. Onu bugün rahatlıqla açıb və sosial şəbəkələrdə bu cür nə parıldatma və bilərək, hətta bilməyərək yalan, yanlış, doğru, düzgün məlumatlarla bu ailəyə bir zərbə gətirmək, yenə deyirəm, evlatların düşüncələrinə zərbə gətirmək heç də xoşa gəlməz bir hal olmadı. Mən yeni bir ailə qurmuşdum, ancaq eşidirdim, deyirdilər ki, Fərqanə Qasımova, Alim Qasımqızı boşanıb. Hətta elə bir şeylər də yox idi, təzə ailə bir təmələ qurulan bir ailə idi. Bəzi insanlar var ki, onları maraqlandırmayan mövzulara getməyi daha çox sevirlər, amma əsas işin mövzusu başqa cürdür. Əsas işin mövzusu burada bir qəhrəman qadından söhbət gedir. Yəni, mən bugün özümü yaşadığım əsərin, yaşadığım hekayənin bir əsər baş qəhrəmanı kimi görürəm. Bunu mən yaşamışam və mən bilirəm ki, mən bugün çox, bu 21 ildə çox böyük qəhrəmanlıqlar eləmişəm. Həm evladlarım üçün, həm həyat yoldaşım üçün, həm getdiyim ailə üçün. Ancaq bunu bugünlərim heç kim bilə bilməz. Sadəcə ailə dağıldı, bu cür oldu, belə oldu. Ancaq bu xəbərlərin altında insan necə sarsılır, insan necə vəziyyətlərə düşürsə, onu yaxşı olardı ki, həmən paylaşan insanlar anlasaydı. Və bugün bu xanımın, bugün Fərqanə Qasımovanın bu neçə ildə göstərdiyi qəhrəmanlıq mı deyim, göstərdiyi, etdiyi qurbanlar mı deyim, etdiyi həyat üçün mücadilələrindən mi deyim və o necə çətinliklərlə bu yolları keçdi mi, həm sənəti ilə, həm gecə-gündüz təyyarələrdə uçmaqla, konsertlər verməklə və bu yerə gəlməklə, həm böyük bir dahi insanın qızı olub o adı saxlama və 4 dənə böyük-böyük evlatlar arxasında durma, bilirsiniz, həm də bu problemlərlə çox çətindir. Niyə üçün onlar qabarılmadı? Bugün niyə üçün onlar üzdə durmadı? Peki, günahkar sizsiz? Nə mənada günahkar? Yəni, özünüz hər şeyi gizlədə-gizlədə bu vəziyyətə gətirdiniz. Əgər ailənin bugün özünün sirləri olmasaydı, o ailə olmazdı. Hətta biz, elə qadınlar var ki, Lətəfə xan, biz bilirik, səhər, axşam ağlayıb yatır, səhər gözlərini silirlər, heç nə olmamış kimi həyatlarına davam edirlər. Bir qarnı aç, bir qarnı tox yatan ailələr var. Çox problemli xəstəliklərlə olan ailələr var. Yəni, hər zaman içimizdə sadəcə bir şükür var.
şükür eləyib yaşama, ailəni qoruma. Ancaq mən ailəmi həqiqətən bura qədər qoruyub saxlaya bilmişəm, qoruyub saxlaya bildim. Çünki bura qədər lazım idi. Allahın bir lütfu var, Allahın bir dur deyəcəyi bir yer var, dayan deyəcəyi bir yer var. Ona görə də mənə nə qədər təzyiqlər olsa da, mənə nə qədər nə problemlər olsa belə, yenə də ailə çərçivəsini, ailə tablosunu heç vaxt pozmaq istəmədim. Və bugün də mən yenə də ailə dağılmaq söhbətidir. Ailə dağılmaq kimi bir şey yoxdur. Bugün mənim Allaha çox şükür atam var, anam var, qardaşım, bacım, ailələri, mənim 4 evladım, çevrəmiz. Sadəcə bizimlə yol gedə bilməyən insanlar var ki, onlar öz yollarını uzaqlaşdırdılar ki, artıq bura qədərmiş yəni. Bəs niyə bura qədər gətirdiniz? Daha erkən də ola bilərdi. Mən bir xanım olaraq, bir ana olaraq, bir qadın olaraq özümə çox böyük borc bildim. Orada həm böyük sevgi var idi, orada həm böyük mücadilə var idi. Çünki mən onu eləməsəydim, bugün mən ola bilməzdim. Mən yarı yolda qalmış özümü hiss eləyəcəkdim. Uşaqlara görə, Fərqanə xanım? Yox, uşaqlara görə yox. Burada mənim gördüyüm bir mənzərə var idi, mənim gördüyüm bir anlam var idi, ailə mənzərəsi. Mən hər zaman, bilirsiniz, bir müddətdən sonra ailə, sevgi çevrilir. Mən onu bu yaxında da oxudum, onu içimdə yaşamışam, ancaq heç vaxt oxumamışdım. Oxuyandan sonra təsdiqlədim ki, mən o insandan hər an qopa bilərdim. Sadəcə o insanın hansısa bir uçurumdan düşməsini göz yuma bilmədim. Mən o ağırlığı öz çiyinlərimə götürdüm ki, mənə əziz olan, doğma olan bir insan. Çünki bir insan necə Allah göstərməsin, ya qardaşını mı, ya atasını, ya evladını uçurumdan atlaması necə göz yuma bilər. Mən həmin o missiyadaydım ki, elə bilirdim o mənim doğmam və əzizimdir, mən onu uçurumdan atlamağa qoymaram. Ta ki o insan özü öz əlini qopardıb uçurumdan ta düşənə qədər. Bəli, bura qədər mən doğrudan da dost oldum, ana oldum, ata oldum, qardaş oldum, bacı oldum, yoldaş oldum, insan oldum. Yəni, nə qədər bacardımsa, o missiyalarımdan yüksək dərəcədə istifadə etməyə çalışdım. Bu işin təməlinə baxanda bəlkə çox insanlar səhvdir. Bəlkə bilərəkdən, ya bilməyərəkdən. Bugün hər kəs özünün haqqını hayqıra bilər ki, mən haqlıyam. Ancaq əsl haqq biz bilirik ki, Allahın dərgahındadır. Bir tək haqq olan haqq, həqiqət varsa, o da bir yerdədir, yalnız Allahın yanında. Bizim içimizdəki haqlarımız, bizim öz düşüncələrimizə görə, bizim öz vəziyyətlərimizə görədir. Ona görə bugün mən efirdən istifadə edib heç kimi nə günahkar çıxarda bilmərəm, nə də heç kimə müqəssir deyə bilmərəm. Hər kəs öz içindəki müqəssirliyi, hər kəs içindəki o günahı tapsa, o zaman qurtuluş olacaq. Fərqanə xanım, bir sual da verim, daha sonra cavabımızı təsdiqlədəcəyik. Bəs o insanların marağı nə idi ki, siz yeni ailə quranda artıq o dönəmdən başladılar ki, Fərqanə Qasımovanın ailəsi dağılıb? Hansı maraqları güdürdülər? Biz bilirik ki, cəmiyyətimizdə bizim belə maraq var. Dedikodu marağı, hansısa bir olmayan bir şeyi gündəmə gətirmək. Bu, bilirsiniz, otururlar adi bir söhbət nəticəsində hansısa bir sözü eşidirlər və ona uyğun bir söz çıxardırlar. Və bu, əvvəl iki qonşu arasındaydısa, üç qonşu arasındaydısa, bu yayılırdı. Sonra kənd arasında, el arasındaydısa, bugün sosial şəbəkələr var. Sadəcə hər şey bir like-ın, necə deyərlər, əlindədir ki, bütün hər məlumatlar xəbər tutsun. Ona görə xahiş edirəm, biz sənətçilər göz önündəyik deyənə, ondan sui-istifadə eləməyin. Bizim də həyatımız sizin həyatınız kimidir. Heç bir dəyişiklik yoxdur. Siz necə mücadilə edirsiniz, elə də biz mücadilə edirik. Bizim mücadilələrimiz daha çətindir. Çünki biz göz qabağındayıq. Çünki bizim sözümüz, söhbətimiz tez yayılır. Ancaq diqqətli olun, kimin haqqında nə söz deyəcəyinizə öncədən düşünün. Burada heç vaxt öz şəxsi mənafelərinizi, şəxsi qazanclarınızı düşünməyin. Bir insanın illərlə zəhmət yığdığı, zəhmətlə həm sənətində, həm həyatında rəhmətlə yığdığı bu bəhrəni siz bir anda məhv etməyə çalışmayın.
Və çox maraqlı siz danışdıqca mən bir anlıq düşünürəm ki, dünya şöhrətli alim Qasımov və onun yetərincə dünya şöhrətli qızı Fərqanə xanım Qasımova, mən hələ fəxri adlarınızı demirəm. Bu qədər işlər görüb Azərbaycan musiqisi üçün, Azərbaycan incəsənəti üçün və bizim ölkəmizi dünyada tanıdıb. Yəni sizin şəxsi həyatınız bir anda çox böyük bir ajotaj yaratdı, çox böyük bir səs-küyə səbəb oldu. Çox sarsıldım ki, bunu bizim ailəmizə necə qıydınız? Bəli. Yəni, bu xəbərdir. Bu, hər kəsin başına gələ biləcək bir hadisədir. Heç kim içindən sığortalamayır. Ancaq yaxşı olardı ki, biz həqiqətən elə böyük səhnələrdən, elə böyük səfərlərdən gəlirik ki, biz onu özümüz deyirik ki, bunu paylaşın. Biz, məsələn, bu məkanlar... Onu etmirlər. Onu etmirlər. Hətta özləri bunu əvvəlcədən etməlidirlər. Yəni, heç xəbərləri də yoxdur, biz hardan gəlirik. Ancaq bu günlərim, bizim yaşadığımız həyat özümüzdən asılı olmayaraq, bizim başımıza gələn həyatı bugün asanlıqla bax, bu cürünə yayımlarda paylaşa bilirlər. Fərqanə xanım, cavabınızı qəbul edirəm və siz təsdiq edirsiniz ki, sizin ailənizi heç kim dağıtmayıb. Cavabınız monitorda. Bəlkə heç kəs bilmir ki, 21 illik ailə həyatının 18 ilini Fərqanə öz həyat yoldaşını o çətinlikdən, o ağır durumdan qurtarmaq üçün fədakarlıqla mücadilə aparıb. Amma ailənin sirrini heç vaxt heç kəs bilməyib. Yenə də bilməyəcəkdilər. Sadəcə mətbuata bu informasiya sızdı. Neynəmək olar? Həyat belədir və həyatda bəzən insanların öz seçiminə qalır. Fərqanə xanım, cavab doğrudur. Çox təəssüf ki, belə bir mövzuda 500 manat bizdən qazanır. Hansı rejissor ondan külli miqdarda pul alıb xanəndəni aldatdı? Orada biraz da məbləğ qalmışdı, dedi, hələ onu da siz mənə deyilməlisiniz. Birazdan. Fərqli bir ruha, çox fərqli bir qəlbə sahibsiniz. Hərdən özünüzün özünüzə heyfiniz gəlir. Özümün... Gözəllik, yüksək sənət, çox yüksək insani keyfiyyətlər, bir şəxsiyyət. Bax, belə bir xanım sizcə özünüz özünüzdən güzgünün qarşısına oturub hər bir şey möhtəşəmdir, mükəmməldir sizdə. Yəni, düşünürsünüzmü ki, niyə mən qadın kimi xoşbəxt olmadım? Günahı kimdə axtarırsınız? Nətəfə xanım, bilirsiniz necədir? Mən bugün güzgəyə baxanda bəlkə də elə bir xoşbəxt qadın görürəm ki, güzgüdə. Bəlkə də mən qıraqdan bədbəxt kimi görsənə bilərəm. Xoşbəxt olmayan bir qadın kimi. Amma mən həqiqətən, yəni bu mənim səmimi sözlərimdir. Mən güzgəyə baxanda çox böyük xoşbəxt bir qadın görürəm. Xoşbəxtlik bugün nədədir? Bizim yaşadığımız həyatın sonuncu mücadiləmizdir bizim. Yəni həqiqətən də mən öz sevgim uğrunda mübarizə apardım. Öz həyatım uğrunda mübarizə apardım. Bunu mən bacardım. Yəni, bugün mən doğrudan da, mən ilk söhbətimizə də o sözü elə belə demədim ki, mən əsərimin qəhrəmanıyam. Bəxtiyar Vahabzadə, dahi sənətkarın bir sözü var, şairin. Hər gülən üzü sanma bəxtiyar. Ay, sağ ol. Hər gülən üzün altında bir kədər var. Sizcə? Nətəfə xan, kədər də, sevinc də elə bizim üçündür. Bizim üçündür. Biz o sevinci də, kədəri də o qədər gözəl qarşılamalıyıq ki. Bugün 18 il bundan öncə bizim ailəmizdə böyük bir çevriliş baş verdi. Mənim üç əmlərim dünyaya gəldi. Bu hamı üçün o qədər bir xoşbəxt bir xəbər idi ki. Ancaq onun nə qədər ağır bir məsuliyyət olduğunu insanlar anladı mı? Hər kəs deyirdi, necə bəxtəvər anasınız, 3 dənə uşağınız var sizin. Mən sadəcə baxırdım ki, bir ana necə bunu deyə bilər ki, sən necə xoşbəxt anasan? Yəni, xoşbəxt anayam, bəli, mən bunu qəbul edirəm. Qeyradi bir anayam mən. Bunu Allah mənə üç dənə birinə etdiyi hədiyəni Allah bollucasına üç dənə maşallah olsun, əlhəmdülillah, bütün bağları Allah Təala qorusun, mənə onu hədiyə edib. Bu, mənə Allahın hədiyəsidir. Ancaq Allah onu mənə ne üçün hədiyə edib? Mənim imtihanım üçün, mənim sınağım üçün, mənim nəyə dözə biləcəyimə qədər, bu yükü mən necə aparacam, mən onları necə böyüdəcəm, mən onları necə ayağa qaldıracam və həm də belə bir çətin imtihanın içində. Mən onları, onlar dünyaya gələndə artıq mənim imtihanım başlamışdı. Və
Bir tərəfdən böyüklərin təpkisi, bir yandan öz həyatımın ağırlığı. Bilirsiniz, bu nə dərəcədə bir ağır bir imtihan idi. O ağır günlərin də dadını bilən bir xanımam. Mən əgər insan bu cür yetişməlidir. Hər insan insan özü olmaq üçün bu imtihanlardan keçməsi lazımdır. Bu yollardan keçməsi lazımdır. Başqa cür qəbul eləməsinlər ki, bəlkə də özünü bugün burada böyük tutur və yaxud içini sığışdırmır özünə. Əsla belə deyil. Hansı rejissor ondan külli miqdarda pul alıb xanəndəni aldatdı? Orada biraz da məbləğ qalmışdı. Dedi, hələ onu da siz mənə deyilməlisiniz. Birazdan. Təklif edirəm düyməni basaq, növbəti mövzumuzu seçək. Aldanmış kəvakib 500 manat qazanacaqsınız, sözsüz ki, suala düzgün cavab versəz. Beləliklə, diqqət, sual. Sizdən külli miqdarda pul alıb istədiyiniz klipi çəkməyən rejissor kimdir? Bizə qarşı o qədər hörmət görmüşəm ki, mən xalq içində, sənətkarlar içində, istər sənət baxımından heç bir zaman bizi aldatmaq kimi bir fikirləri olmuyor insanların. Əksinə, hər zaman hörmət obyektində olmuşum ki, nə bacarıblarsa bizə hörmət eləsinlər. Ancaq bir dəfə başıma belə bir hadisə gəlib, Nəsimi ilinin, İmamətli Nəsiminin ili keçirilən ilində mən də ora bir töhfə etmək istədim. Mən də Sığar İki Cahan klipimi hazırlamaq istəyirdim. Və gənc bir rejissorla məni tanış elədilər ki, çox belə istedadlıdır falandır. Mən də inandım ki, bəli bu, əgər tərif isə tərifə layiq olar. Və gətirib klipi təqdim edəndə mən sadəcə şok yaşadım. Ki, bunu yəni başqa bir insan çəkə bilər, adı rejissor olan insan çəkə bilməz. Mən sonra dedim ki, mən axı buna yatırım eləmişəm də, bunu qaytarmalısınız ki, mən alınmadı, mən gedim yenə klipimi çəkdirim. Dedi, yox, hələ bir, orada biraz da məbləğ qalmışdı. Dedi, hələ onu da siz mənə verməlisiniz. Dedim, siz nə danışırsınız? Hələ siz gedin, mənim canıma dua eləyin ki, mən sizi, bu pulu sizin əlinizdən almıram. Yəni, artıq bunu ödəmişəm, siz bunu mənə geri qaytarmalısınız. Nə qədər məbləğ idi? Elə çox məbləğ deyil idi. Çox məbləğ deyil idi. Belə, yəni, 3000 arasında bir məbləğ idi. Mən elə onu da, siz bayaq düz vurğuladınız ki, Allah rızası üçün mən onu keçdim ki... Bağışladınız. Dedim, olsun da, halal xoşun, amma olmamalıydı belə bir söhbət olmamalıydı. Əlbət, insana pis təsir edir. Sonradan bir Təbrizdən bir dostumuz vardı Cəlil adında. O gördü ki, mən çox pis oldum, belə təəssüfləndim. Dedi, Fərqanə xanım, heç narahat olmayın. Bir gün içində mən sizin üçün o klipi hazırlayacağım. Yəni, doğrudan da Cəlil müəllim sağ olsun. İlə Azərbaycandaydı. Kiçik bir heyətlə, çox gözəl bir klipi də düzəltdi. Və bu xata bizim üzərimizdən soğuşdu, getdi. Çox gözəl. Fərqanə xanım, siz danışdınız. Və çox maraqlıdır ki, həmin rejissor kim idi? Kimliyi qalsın onun özünə. Neyə görə? O özünü bilir kimdir, özünü yaxşı tanıyır. Burada ad çəkmək yəqin ki, yaxşı çıxmaz. Çünki yenə də hansısa bir şəxsin ünvanına gedirsə bu söhbət, bu düzgün olmaz. Amma yəni, belə bir hadisə oldu. Sonra da pulu qaytarmadı? Xeyr, heç elə bir fikir də olmadı. Olmadı. Hələ mənə biraz da borcu çıxartdı. Oy, çox maraqlıdır. Kimdir o rejissor? Məncə, ona çəkmişdilər. Ümumiyyətlə, Azərbaycanda son vaxtlar şov biznesdə, klip aləmində, klip sahəsində dəbdədir. Pulu əvvəldən alırlar, sözlər, vədlər. Nəticədə heç bir iş ortaya çıxmır. İndi klipi kimlərə çəkdirirsiniz? Özümüz kimlərə çəkdirirsiniz? Klipi mən hal-hazırda klip çəkdirmirəm. Həmin klipin aqibətindən sonra qəlbiniz qırıldı, yoxsa? Yox, deməzdim qəlbim qırıldı. Ona görə ki, biz bilirik, əgər biz bu işin içində isə, bilirik ki, belə bir şeylər olur. Məsələn, olur ki, biz gedirik, mahnı aranjman edirik. O mahnı tutarlı olmur. Biz ona xərc də çəkirik, xərac da çəkirik, amma tutarlı olmur. Bəzən də ağlımıza gəlməyən mahnımız çox tutarlı olur. Bu mövzularda biraz
həm diqqətli olmaq lazımdır, həm də çox həssas olmaq lazım deyil. Yəni, tuta da bilər, tutmaya da bilər. Hı-hı. Ola da bilər, olmaya da bilər. Bəstəkarlığa bilirəm ki, hələ də ürəyinizin bir tərəfində böyük həvəsiniz var. Öz həyatınız haqqında bir əsər bəstəliyib səhnələşdirmək istəyərdiniz. Belə bir 2-3 dənə belə mahnılarım olub. Mahnı deyəndə ki, bəstə kimi olub. O mənim öz albomumda da yer alıb. Biri Nəsiminin qəzəlidir, başqa qəzəli. Biri Yar Qasididir. Biri Alim Qasımovun 60 illiyinə həsr elədiyim bir mahnıydı, Ox Alim. Bir də Məhəmməd Hüseyin Şəhriyarın sözlərinə idi. Sisi biraz zümzümə eləyim. Edək. Sən yarımın qasidisən, əylə sənə çay demişəm. Xəyalını göndəribdi, bəs ki mən ax, vay demişəm. Ax, gecələr yatmamışam, mən sənə lay lay demişəm. Sən yatanı mən gözümə ulduzları say demişəm. Bu çox beytli bir şeirdi. Sağ olun, təşəkkür edirəm. Bu çox beytli bir şeirdi və mən bunu özüm bəstələmişdim. Mən buna qulaq asanda elə özüm orada görürəm. Həyatımı orada görürəm. Mən son dəfə sizdən soruşmaq istəyərdim. Həmin klipi çəkən insan, yəni, kim idi? Adını deyə bilmərəm. Deməyəcəksin. Adını deməyə ehtiyac yoxdur. Özü bilir. Özü bilir, bəli, bəli. Cavabınızı qəbul edirəm. Cavabınız monitorda. Rejissor seçimində yanıldıq. Çünki mən də Fərqanənin həmin vaxt yanında idim. Yəni, rejissor onun bir kompozisiyasını götürdü və ona tamamilə yeni bir yəni, obraz verdi. Və o obraz Fərqanənin səhnə imici ilə, səhnə obrazı ilə uyğun gəlmirdi. Biz sonra yəni, rejissora iradımızı bildirəndə o da dedi ki, yəni, mən sənətkaram, mənim tam öz baxışım var, öz dünya görüşüm var. Eyni zamanda biz bilirik ki, Fərqanə imandadır. Yəni, Fərqanənin sanki daxili səsi, daxili monologu kimi orada bir gənc xanım aktrisa o obrazı canlandırırdı. O dəniz kənarında gəzirdi, yəni belə xoreografik etüdlər var idi və biz sonda nəticədə gördük ki, bu heç cürə, yəni Fərqanə nə onu öz musiqisinə yaraşdırdı, nə o obrazı öz daxili sanki azadlığa çıxmış mənliyi kimi də yəni görünürdü. Yəni dedi, yox, yox, mən bu klipi istəmirəm. Gördüyünüz kimi bu mərhələdə də ad çəkilmədi və belə olduğu halda bizdən heç bir məbləğ qazanmadınız. Qonaq zərfdəki sualı cavablandıracaqmı? Birazdan. Fərqanə xanım, sizə atanız dəstək olub. Bildiyimizə görə sizin övladlarınız da çox istedadlıdır. Oğlunuz star ifa edir, qızınızın gözəl səsi var. Siz onlara dəstək olursunuz? Mən onlara atamdan fərqli olaraq sənət baxımından dəstək olmadım. Niyə? Olmadım. Çünki onların bu sənətdə olmaqlarına haradasa narazılığımı bildirdim. Nəyə görə Fərqanə xanım? Ona görə ki, bu yol, mən özüm yaşadığım yollara görə bilirəm ki, çətin yoldur. Sənət yolu çətin yoldur. Əgər sənət yolunda böyük mübarizələr qazanmaq istəyirsənsə, böyük nailiyyətlər qazanmaq istəyirsənsə, nələrsə qurban vermək lazım olur. Və mən də evladımın nəyəsə qurban verməyinə göz yuma bilmirəm. Əlbəttə, bugün mən demərəm ki, mən onlar üçün nəyəsə qurban vermişəm. Mən öz canımdan, əziyyətimdən qurban vermişəm. Ancaq öz hansısa bir xoşbəxtçiliyimdən gətirib o sənətə qatmamışam. Əksinə, həyat ağırlığı məni hətta qoymayıb ki, biraz daha necə deyə, istədiyim kimi o fəaliyyətlərə gedim. İstər-istəməz, çox çətindir qadın üçün. Və mən haradasa
söhbət bu sənətdən gedirsə, bu sənətdə balalarımın olmağını narazılıq istədim. Amma o biri sənətdə olmağını mən heç onu istəmərəm. Orada istəmərəm, çünki orada mən ehtiyac görmədim onlara. Fərqanə Qasımovanın evini ondan xəbərsiz kim satdı? İnsana pislik edən kim olur? Onun yaxınları. Birazdan. Buradan biz dəyərli sənətkarımız Vaqif Gərayzadəni də salamlayırıq. O böyük bir inqilab etdi. Estrada ilə bizim muğam sənətimizi sintez etdi və o dövrdə o qədər də populyar deyildi. Almaz Ələsgərli və Alim Qasımov. Amma tamaşaçı tərəfdən çox böyük sevgi ilə, rəğbətlə qarşılaşdı və Alim Qasımovun da həyatında böyük bir partlayış o dövrdə başladı artıq. Və bugün əməkdar artist Lalə Məmmədova, Ehtiram Hüseynovla birlikdə yenidən bir sintez etdilər, amma baş tutmadı. Sizcə niyə? O uğursuzluq hardaydı? Bilirsiniz, bax, Lətəfən xanım, mən də Vaqif müəllimi Gərəzədəni salamlayıram buradan. Mənim uşaqlıq xatirələrimdən keçdi ki, Vaqif müəllim gəlirdi bizə, Alim müəllimlə məşqlər eləyirdi. Elə bil ki, o dönəmdə Alim Qasımov məcbur da ki, gəl bunu eləməliyik. Məcbur etdi onu. Bəli, bəli. Alim Qasımov bəlkə də dedi ki, mənim nə işim var bu mahnı, mən necə bunu oxuyum, məsələn. Amma mənim yadımdadır ki, mənə elə gəlir o 88-ci illərdə idi. Yeni ildir. Ay, sağ olun. Biz evdə onu oturub izləmişdik. İndiyə qədər mənim gözümün qabağındadır. Və ondan sonra, siz düz deyirsiniz, o elə bir dönəm idi ki, yəni o vaxt elə bir şeylər yox idi. Bunu Vaqif mənim ilk dəfə elədi. Körpə uşaqlardan tutmuş gənc nəsil. Bəli. Çünki o vaxtın muğamı ancaq aqsaqqallar, ağbirçəklər dinləmək məcburiyyətində kimi idilər. Amma artıq o obrazı tanımaq, yəni Alim müəllimi tanıyandan sonra keçid getdi muğama. Estrada ilə birbaşa muğama keçid elədilər. Yəni artıq görün nə qədər kütlə Alim Qasımovun simasında muğamı tanıdılar. Bəli. Muğama maraq göstərdilər. Alim Qasımovun çıxışı artıq oradan başladı. Oradan başladı. Belə deyək də, yolda biz atamla gedəndə, məsələn, atamın əlindən tutub gedirdi, görürdü, deyirlər ki, səni axtara, axtara. Səni axtara, axtara. Gördüm ki, hamı uşaq, papam dedi, siz aralda gəzdiniz. Papam dedi, utanırdı. Hamı uşaqlar qaçırdı papamın, atamın dalıyacaq ki, bu mahnını oxuya. Artıq o qədər popülarlıq gətirmişdi ki, bu dönəmdə. Onu bir dənə zəhmət olmasa, bax, atanızın tembrində və Almazın. Almazın gün çox gözəl ifa etdiniz. Alim müəllimində, yəni hər ikisinin hissəsini oxuyun da zəhmət. Allah, mən axı o sözləri bilmirəm. Axı. Ay qız, ay qız, mən səni sevirəm. Ömrüm günüm olub qara, səni axtara, axtara. Gəlib çıxmışam gör hara, səni axtara, axtara. Gəlib çıxmışam gör hara, oğlanın dünyada on alacı, oldu gülüşünün dünyada on alacı. Ay qız sənsiz bu dünyanın axı mən neylirəm, mən səni sevirəm, sevirəm. Çox gözəl. Təşəkkür edirəm. Doğrudan da illər keçib, amma unudulmur. Unudulmur. Heç bu mahnını biz oxumuruq. Sadəcə görün beynimizə necə həkk olunub ki. Bəlkə onu oxuyasınız yenə atamızdan. Bax, onu biz sizə xatırlatdıq. Ömrüm günüm olub qara, səni axtara, axtara. Gəlib çıxmışam gör hara. Biz bir dəfə bu, həmən bu mahnını yox, Dağların başı qara, Alim müəllimdən Mircavad müəllim tar ifaçımız var. Onun gecəsində o bizə təklif elədi, biz onu oxuduq muğam mərkəzində. Fərqanə Qasımovanın evini ondan xəbərsiz kim satdı? İnsana pislik edən kim olur? Onun yaxınları. Birazdan. Təklif edirəm, düyməni basaq mövzumuzu seçək. Arxadan vurulan zərbə və 500 manat qazanacaqsınız təqdim olunan sualı düzgün cavablandırsaz. Beləliklə, diqqət, sual.
Sizin evinizi sizden habersiz kim satmıştı? Latifə xanım, bu mövzunun adı necə getdi? Arxadan vurulan zərbə? Bəli. Hə, düzdür. Düzdür. Mənə o zərbə vuruldu. Bəli. İncidirik sizi, Fərqanə xanım. İncitmək deyəndə ki, Latifə xanım, elə bir yoğrulmuşam ki, xəmirli belə ağrılarla, acılarla, belə necə deyim, o enişlə, yoxuşla, elə yoğrulmuşam ki, artıq həyata heç cürlə bir yanə baxmıram. Yəni necə baxmıram? Ağrı, acılı baxmıram. Olduğu kimi baxıram. Yəni düz hər şey öz axarına. Bəli, bəli, axışına buraxmışam və insanlardan o hissləri gördükcə düşünürəm ki, bu insanlar elə bunun üçün gəlib dünyaya. Hı-hı. Ya pislik eləmək üçün gəliblər, ya yaxşılıq eləmək üçün gəliblər, ya kömək eləməyə gəliblər, ya zülüm eləməyə gəliblər. Ona görə insanlardan da artıq inciməyi mən, onsuz da mən inciyəm. Hər şey gözləyirsiniz onları. Onsuz da mən daxilən, inciyən insan deyiləm, küsən insan deyiləm. Sadəcə elə insanlar da var ki həyatımda, onlara qəlbimdə nə sevgimlə, nə nifrətimlə yer vermirəm. Çünki heç kim, heç kim doğru insansın. Yəni onlar bir obraz kimi mənim həyatımda çox uzaqdadılar deyə. Bəli, çox uzaqdadılar deyənə məndən. Nə nifrətimdə, nə sevgimdə onlar mənim üçün yoxdurlar. Və bu mənim üçün böyük qurtuluşdur. Çünki bəlkə nifrət eləsəydim, özümə çox zülm etmiş Ama olardım. Ama siz yeni başlamışsınız bu cür yaşamağa, hə Fərqanə xanım? Yox, mən əvvəldən belə yaşamışam. Əvvəldən belə. Bəli. Bəli. Tamamilə doğrudur, mənim xasiyyətim belə olub. Çünki mən hər kəsi özü kimi düşünməyi bacarırdım ki, bu belə insanı, çox incimək olmaz, çox üstünə getmək olmaz. Bax, elə bu aldığım zərbələrdən də biri elə buydu ki, mənə verilən sözün üstündə durmadılar. Yəni, mənə verilən mənim ocağım. Mən elə bir ki, o ocaqda mən dünyaya evlatlarımı gətirmişdim. O ocaqda mən onların əziyyətini çəkmişdim. Yəni ki, ata yurdunuz. Fərqanə xanım, biraz ətraflı danışaq. Ətraflı danışmaq istəmirəm, Lətəfə xanım. Nəyə görə? Çünki yenə deyirəm, burada sirlər, ailə sirlərindən gedir söhbət. Nə üçün mənim sirrimi kimsə də açım və yaxud lazımdır mı? Lazım da deyilək, özüm də o qədər istəmirəm bilinsin. Çünki bunlar yaşanmış, üstü örtülmüş, bağlanmış və torpağın altına bastırılmış bir hekayələrdir. Bunlar sadəcə, belə deyək də, haqq hesab günü deyilən bir yer var. Onu hamı bilir, inkar edən müsəlman ola bilməz. Haqq hesab günündə açılacaq bir mövzulardır. Çünki bugün mən haqqam, sən nə haqqsan sözü ilə bu söhbətlər həll oluna bilməz. Əlbəttə, mənə çox pis təsir edir. Mənim ata ocağım deyil, mənim gəlin getdiyim ocağımdır. Hmm. Gəlin getdiyim ocaq, mənim orada 4 evladım böyüdü, mənim orada əziyyətim oldu, mənim orada ağrılı, acılı, xoş günlərim oldu. Və o evi elə bir ki, necə deyim, inkar etdilər. Yəni, sizin orada yaşadığınızı inkar etdilər ki, belə yəni bir insan yaşamıyor. Yəni ki, bizim olanı bizdən aldılar. Aha. Necə deyərlər, haqqımız olanı əlimizdən aldılar. Sanki siz bizim üçün yoxmuş kimi həyatınıza davam eləyin. Siz bizim üçün heç olmamışsınız kimi həyatınıza davam eləyin. Və mən ondan sonra 6-7 il yəni atamın evində qaldım. Çünki evsiz, eşiksiz. Sonradan yenə də yavaş-yavaş. Siz həyat yoldaşınızla qaldınız atanızın evində yoxsa? Bəli, bəli, onunla da qalırdım. Yəni o vaxtı biraz çətinliklər var idi, həyat çətinlikləri, problemlər. Ona görə də bu evsizlik özü də bizə çox böyük zərbə vurdu. Böyük zərbə vurdu o dönəmlərdə. Yəni, baxın, bu mənzərələrdən keçmiş insan üçün bugün burada danışmaq asan deyil. Mənim üçün asan deyil. Mənim yerimə kim olsa bugün bülbül kimi cəhcəh vurar. Blankəs belələrdi, 5 blankəs belələrdi. Ancaq mən o vəzifələrimdən mi deyim, buradakı məkanımdan istifadə eləmək istəmirəm. Heç kimin ünvanına nəsə bir mesaj göndərmək istəmirəm. Bunu özümə sığışdırmıram sadəcə. Ona görə də mən bu üstü örtülü sualı ancaq bu günə cavab verə bilərəm ki, arxadan bəli, mənə o zərbə vuruldu və mənim inandınız, imza attınız. Həyatıma bir çox böyük zərbə vuruldu. Yəni. Fərqan xanım, belə bir hadisə oldu, inandınız, imza attınız? İnandım, imza attım, yox. Bilərəkdən imza attım. Bezdiz imtina yox, ediniz. Yox, yox. Sadəcə Allaha tapşırıb imzalarımı attım. Kim idi o insan?
İnsana pislik edən kim olur? Yani onun yaxınları. Uzaq insanla ne için maraqlansın? Ata tərəfdən, uşaqların atası tərəfdən. Yəqin ki, elə olar. Elə olur. Bəs bugün eviniz var, Fərqanə xanım? Bəli. Var? Var. Yəni... Hər halda... Atanızın dəstəyi. Bəli, bəli. Mən əminəm ki, belə bir proqram olmuyor ki, siz çıxasınız orada, bax, bugünkü kimi ürək sözlərinizi danışasınız. Və belə bir abu havada. Bax, Alim Qasımov, əminəm ki, sizi izləyəcək. Çünki suyu da efirə-efirə içən bir insandır. Bəli. Nəyi itiraf etmək istəyərdiniz Alim Qasımova? İndi kimi demədiyiniz? Bir gizli dua kimi. Nəyi açmaq istəyirsiniz? Mənim ona demədiyim bəlkə çox sözlər ola bilər. Amma mənim ona içimdə o qədər böyük bir dualarım var ki. O qədər böyük dualarım var ki. Ən böyük duam da odur ki, ya Rəbbim, atamın bizə göstərdiyi şəfqət üçün, atamın bizə göndərdiyi o sevgi üçün, bizə həyatından pay ayırıb, bizə yeməyib, içməyib, bizə ayırdığı o pay var, yaşamayıb, bizim üçün yaşadığı o pay var, özünə qıymayıb, bizə qıydığı paylar var. Ən önəmlisi bizim üçün dost o insan. Heç bir zaman bizi geridə qoymaz, yəni heç bir zaman güvənimizi qırmayan bir insandır. Mən sadəcə deyirəm, ya Rəbbim, inşallah ki, onun üçün cənnətdə ən gözəl bir cənnətin ən gözəl bir yerində onun üçün elə bir gözəl məkan qur ki Peyğəmbərimizə qonşu olsun inşallah. İndi qayıdaq mövzumuza. Sizin evinizi sizdən xəbərsiz satan şəxs kim idi? Adı? Yox, ad çəkə bilmərəm. Çünki yenə dedim, bu insanın öz yaxınlarıdır. Ən yaxın insan, ən yaxın. Yəni, belə başa düşdük ki, ata tərəfdən, uşaqların atası tərəfdən. Tərəfdəndir, bəli, amma at çəkə bilmərim. Söz deyirik də biz, deyir kişi sözü. O kişi sözü ki var, o bizim qərinələrdən gələn bir sözümüz var. Ata sözü, kişi sözü. Yəni, elə mən də o insana ata kimi baxırdım, ata kimi, ata gözü ilə baxırdım o mənada. Amma söz də həqiqətən də çox dəyərli bir kəlamdır. Allahın sözü ilə bütün kainat, necə deyərlər, bərqərar oldu. Ona görə də məni o satılan şeylər mi deyim, əldən gedən şeylər mi deyim, onları Allah-u Teala hər şey özü bərpa eləyir. Əsas o deyil ki, mənim əlimdən nəsə getdi. Mən əslə o haqda düşünmürəm. Sadəcə bizə verilən dəyər mi deyim, bizə verilən o baxış mı deyim, yəni bu qədər insan mı deyim, mənim və mənim doğmalarım, mənim, necə deyərlər? Övladlarımız. Övladlarım, necə dəyərsiz ola bilərlər yəni? İnsana acıdan biraz odur və verilən söz. Mənəvi dəyər. Bəli, söz. Fərqanə xanım, siz həmin şəxsin adını çəkməkdən imtina edirsiniz və belə olduğu halda bizdən heç bir məbləğ qazanmırsınız. Fərqanə xanım, bu vaxta qədər siz bizdən 500 manat qazanmışsınız. Növbəti mövzularda görək, vəziyyət necə olacaq? Məhşur xanəndənin hansı yaxın dostu kürəyindən vurub? Düzdür. Mənə o zərbə vuruldu. Bəli. Birazdan. Fərqanə xanım, təklif edirəm düyməni basın, növbəti mövzumuzu seçək. Zəhərli xəncər, 500 manat qazanacaqsınız, düzgün cavab versəz. Beləliklə, diqqət, sual. Sizi hansı dostunuz kürəyinizdən zəhərli xəncərlə? Niyə gülürsünüz ki bu mövzuda? Suallarınız o qədər həyacanlıdır ki, bəzi şeylər o xəncərlə vurulandan daha betərdir. Söz yarası sağalmış. Ona görə baxıram, gülümsəyirəm ki, yəni... Daha bir tərəf. İstər-istəməz insan bunlardan keçəsi olur. Bəlkə də o, bizim ümumiyyətlə, Ətəfət xanım, ailə dostlarımız dediyimiz, dost dediyimiz insanlar, ailəlikcən bir-birimizdən gediş-gəlişimiz olan, sıx münasibətdə olan insanlara biz dost deyirik. Küçədən keçənəmi, yaxsa bir gün gördüyümüz insana dost demək mümkün deyil. Oldu mənim də həyatımdakı. Çox sıx, yaxın bir olduğum insan, evin içinə gəlib gedən bir insan, ailəvi dost, həm də bir bacı kimi idi. Ancaq bir mövzuda
Mən deməzdim o xəyanət etdi. Mən deyərdim ki, hardasa yəqin ki, o səhv etdi, bilmədən. Ancaq mən bunu böyük bir xəyanət kimi qəbul elədim. Çox böyük, sarsılmaz bir dönəmdən keçdim. Hətta bunu mən illərlə keçdim. Ay. Bəli, bəli, bu bir günün, bir ayın içində olmadı. Bu illərlə keçdi. Çünki insan bəzi anlarda, ya təhlükəli anlarda mı, ya hansısa bir anlarda mı, insan özünü tam dərk etməyə çalışır. Və mən o anlarda özümü tam dərk etməyə çalışdım ki, bu nədən oldu və bu necə oldu? Və mən gördüm ki, əhatəm bunu doğru anlamadı. Əhatəm düzgün anlamadı. Ancaq mən hər zaman əhatəmə çox saygı ilə yanaşıram, yaxınlarıma. Ki, onlara qarşı dürüst olmaq istəyirəm hər zaman. Səhvimlə, düzümlə, hər zaman dürüstlüyümü istəyirəm. Mən onların arxasından əsla heç bir zaman iş çevirmək, özümə sıxışdırmıram, nə də onları onlara layiq görmürəm. Və onlara sadəcə bir növ anlatmaq istədim ki, bu işdə dürüstlük kimdədir, nədir? Ancaq gördüm, çox əziyyət çəkdim. Çox əziyyət çəkdim. Sonra elə zərbəsini də özüm gördüm, zərərini də özümə gördüm ki, öz içimə mən nə qədərinə, emosiyalarımla, öz həssaslığımla. Biraz aça bilərsiniz həmin durumu. Yox, bilirsiniz nə mövzulardır. Elə bir ki, evin içində olan bir söz, məsələn, demişəm ki, Lətafət xanım bunu bilməsin. Bu mövzunu, o, bu kəsin dediyi sözü Lətafət xanım bilməsin, çünki Lətafət xanımla mənim aramda artıq bir az incilik var. Hı-hı. Bu xanım da sadəcə bəlkə də bilməməzdən, bəlkə də ürəyinin yumşaqlığından, bəlkə də hansısa bir səhvindən bunu çatdırıb sənə. Bu söz gəlib mənə çatıb. Və mən yenidən bunu aşılayıram, bunun üzərində mübahisələr aparıram, çalışıram. Ortaya da bir şey çıxmır, nəticə çıxmır. Nəticə itibarilə bu haqlı qalır, mən haqsız qalıram. Ona görə də bu, doğrudan da bu xəncər yarası mənim üçün çox böyük ağır oldu. Çünki mən o insandan onu gözləmirdim. Doğrudan da elə bilirdim ki, bu məni hiss eləyir, mənim tamam, vəziyyətimdən xəbərdar insan kimi. Bəli, düzdür, qəlb, yenə deyirəm, inciyən insan da deyiləm, küsən insan da deyiləm. Ancaq uzaqlaşan insanam da, hər kəs kimi. İnsan uzaqlaşmasa, o problemin içində ya mərkəzdə qalmalıdır, ya da bir həllini eləməlidir. Ancaq bunun həlli olmayanda artıq insan uzaqlaşmalıdır. Bugün salam sağolumuz da olsa, nə də olsa, amma o böyük bir dostluq divarı var idi. O bugün yoxdur. Türklər demişkən, maalesef ki, uçdu. Fəqənə xan, bəs o insan kimi idi? Mən burada milyonlarda qazansam bugün, Lətafət xanım. Mən elə bir insanam ki, əgər bugün dostluqdan, sədaqətdən, səmimiyyətdən söhbət gedirsə, mən hansısa bir məbləğə görə kimisə adını çəkə bilmərəm. Ona görə mən ad çəkməyəcəm. Siz ad çəkmədiyiniz halda bizdən heç bir məbləğ qazanmayacaqsınız və bu zamana qədər sadəcə 500 manat qazanmışsınız. Olsun. Cavabınızı qəbul edirəm. Studiyamızın qonağı var. Hoş gəlmişsiniz. Fərqanə xanım kimdir xanım? Luda xanımdır. Hı-hı. Luda xanımla 2014-cü ildə biz tanış olduq və istəyirdim evlatlarımız rus dilində, Azərbaycan məktəbinin oxuna görə rus dilini bilmirdilər, rus dilində biraz məşğul olsunlar. Luda xanımla tanış olduq, gəldi. Artıq 7 ildir ki, biz çox yaxınıq yəni. Bütün mənim evimin sirrini, evimin nəyi var, nəyi yox, o qədər etibar elədiyim bir insandır ki, artıq ona doğmam kimi baxa bilirəm və o Luda xanımdır ki, bugün burada əyləşib. Biz Luda xanım, siz Azərbaycanca başa düşürsünüz. Yemnolqa. Biz sizi bugün bir mövzu ilə bağlı dəvət etmişik. Bilirəm ki, Fərqanə xanım əsəbləşib. Bizə bildirmir əsəbini ki, biz niyə ondan xəbərsiz dəvət etmişik onun evinin adamını, amma sözsüz ki, onun sirrinə gəldiyi halda bilməli idi ki, bilir də. Yəni, bunu gözə alıb gəlib bizim deyilişimizə gəldi ki, burada hər bir sürpriz onu gözləyə bilər. Fərqanə xanıma bir vaxtlar çox yaxın insan kürəyindən zərbə vurub, belə desək, yəni xəyanət edib ona, rəfiqəsi.
Biz o adamın adını öyrənmək istəyirik. Fərqanə xanımı baxmayın. Да, я видела, когда ей было очень плохо и больно, и она очень тяжело переносила все, как говорится, предательство все от людей. Но она достойно выдержала все. Как говорится, все сделала как положено. И всем все прощает. Всегда прощает. Lütfü xan, bizə təşəkkür edirik, gəldiniz, sizi tanıdıq, Fərqanə xan haqqında məlumat da verdiniz. Siz də adını çəkmədiyiniz halda Fərqanə xan bizdən heç bir məbləğ qazanmadı. Təəssüf. Çox sağ olun. Azərbaycan Respublikası əməkdar artisti Fərqanə xanım Qasımova. Çox təəssüf ki, bizdən bu mərhələdə heç bir məbləğ qazanmadınız. Fərqanə xanım Qasımova, son vaxtlar sizin adlarınız çox tez-tez hallanır sosial şəbəkələrdə. Bu dəfə isə mən Alim Qasımovun adını çəkmək istəyirəm ki, xalq artisti Nasibəri xanım Dostaliyeva Alim müəllimin adını çox tez-tez hallandırır ki, onun qohumuna 30 min dollar vermişəm və illər keçib. İstəyirik ki, bu verilişdə buna da bir nida qoyasınız. Bu nə məsələdir? Bax, buna da açıqlama gətirin. Rəfə xanım, doğrudan da biraz sizin bu verilişiniz məsuliyyətli verilişdir. Ancaq mən sizə bu haqda bir izahat verə bilərəm ki, kiçik bir izahat. Bu haradasa 20-25 il öncədən bundan qabaqki bir hadisə olub. Yenidən də hansısa bir jurnalistlərin səhvi nəticəsində işıqlandırılmış bir xəbərə çevrilib. Mən bu qədər deyə bilərəm. Yəni, pul veriləndə alim müəllimlə məsləhət olunub verilib? Mən bu haqda heç bir məlumatım yoxdur. Mən o vaxtı da mənim yaşım çox kiçik olardı. Heç bir şey də xatırlamıram. Sadəcə bu yaxında belə bir şey eşitdim ki, yayılıb. O da ki, köhnə, çox köhnə bir söhbətdir. Bu jurnalistlərin belə deyə, səhlənkarlığı nəticəsində yayılan bir xəbərlər. Qonaq zərfdəki sualı cavablandıracaqmı? Birazdan. Fərqanə xanım, gəldik çatdıq sona. Bilirsiniz ki, sonda sizə təqdim olunan sualın hansı sual olduğunu mən belə bilmirəm. O zərfdə təqdim olunur, sizin qarşınızda şam, sualda, yəni əsrarəngiz bir sual zərfin içərisində. Çox maraqlıdır ki, bu sualı Fərqanə xanım cavablandıracaq, yoxsa yox. Fərqanə xanım, şamı gördüm, bir obraz yadıma düşdüm. Mən istəyirəm o şamı görüb, elə o Lilinin dilindən mən bir onu oxuyum. Heydi dəsi bağlı, heydi dəsi bağlı, bağrı dağlı, başı qaralı, ayağı bağlı. Başdan ayağa nədir bu yanma? Başdan ayağa nədir bu yanma? Tuti dila tan badan boyanma. Mən həm, mən həm sənə bənzərəm vəfadayam. Bəlkə, bəlkə neçə mərtəbə ziyadəm. Sən tək gecələr yanırsan, ey zar, ey zar, ey zar. Mən gecə və gündüzəm, giriftar, giriftar, giriftar. Bu da Leylinin dilindən. Fərqanə xanım, şama bənzədirsiniz özünüzə heç, həyatınızı? Deyir, şam özü yanmasa, işıq verməz. Bugün qadın özü yanmasa işdən, o ətrafını işıqlandıra bilməz. Hər bir qadın içində bir yanan şamdır. Çox ağlayırsınız, Fərqanə xanım. Mən o
istirablardan, əziyyətlərdən sevə-sevə keçmişəm, özüm istəyərək keçmişəm deyə mən orada heç bir ağrı hiss eləməmişəm. Yalnız bir ışıq hiss eləmişəm və o ışığın ardıcan getmişəm. Təklif edirəm ki, zərfi götürün, sualla tanış olun. Cavablandırmaq istəsəniz, xahiş edəcəm zərfi təqdim edəsiniz mənə. Çünki milyonlarla tamaşaçı hal-hazırda ekran qarşısında əyləşib, tərəqqi medallı Azərbaycanın dəyərli sənətkarı Fərqanə xanım Qasımova məktar artist, dəyərli sənətkar. Sizin bugün ilk və son dəfə artıq mən nöqtə deməzdim, mən nida deyirəm, nida qoyur. Fərqanə xanım Qasımova bugün və artıq onun haqqıdır ki, sözünü desin ki, yetər, yazmayın. Hər bir şeyə nida qoyur, sənətdən yazın. Bəli, hər kəsin sənətçi aiddir bu ki, sənətinə qarşı mənfilərinizi də, müsbətlərinizi də, təqqirlərinizi də, tənqidlərinizi yazmaq sizin səlahiyyətinizdədir. Amma heç kimin şəxsi işinə bilərəkdən və bilməyərəkdən onu işıqlandırmaq əsla sizin işiniz deyil. Təklif edirəm zərfi açın. Yine güldü. Latifet Hanım, bu sirri siz hardan bilirsiniz? O mənə çox maraqlıdır. Yəni o da bizim sirrimiz olsun. Əgər cavab vermək istəsəniz, zərfi mənə təqdim edə bilərsiniz. Bəli, mən cavab verəcəm bu suala. Oo, cavab verəcək. Alqışlar gəlsin Fərqanə xanım üçün. Mən çox həyəcanlıyam sualı oxumağa. Heç gözləməzdim, yəni. Heç gözləməzdim, ağlıma gəlməz bir sualdır bu. Beləliklə, diqqət, sual. Fərqanə Qasımova, atanız sizi otelin ortasında niyə döyüb? Bilirsiniz, gəlin sizə, söhbət və belə yerdən başlayır da. Döyüb, indi hər yerdə gedəcək ki, niyə döyüb, niyə döyüb? Söhbət ondandır ki, mən atamla səfərlərdə biz çox olduğumuza görə bizim bir kodlaşdırma sözlərimiz var ki, biz azanda burada gözləyib birbirimizi, bir saatdən sonra burada gözləyirik və bir neçə saatdən sonra belə, çünki biz tam arxayınçılan bir-birimizə niyaran qalmamaq üçün. Ancaq burada mənim haradasa 20 yaşım var idi. Biz hansısa bir səfərdə idik, böyük bir park var idi orada. Və böyük parkda biz yürüşə çıxdıq atamla. Atam dedi ki, biraz mən tez yeriyən idim. Atamdan da tez yeriyirdim o vaxtı, biraz canım suluydu. Atam dedi ki, bax bu ağacın altında yekə bir ağac vardı. Orada məni gözlə. Əgər tez gəlsən, sən məni burada gözlə. Nə qədər gəzirsən fırlan, 10 dəqiqə, 1 saat, yarım saat, amma məni burada gözlə. Mən yürüdüm, biraz baxdım o tərəfə, bu tərəfə, atamı tapa bilmirəm, görə bilmirəm, baxıram o tərəfə, baxıram bu tərəfə. Verdiyim vədə də artıq unutdum ki, biz burada görüşməli, çox böyük həyəcan gəldi ki, mən... Acil unutdunuz. Yox, həyəcan gəldi ki, yəqin atam məni unudub gedib. Ya mən indi neyin əməliyəm, bu gözləməliyəm, çünki bir xeylaq keçdi, hava da artıq qaralır, axşam tərəfi düşür. Otelimiz də biraz parkdan çox kənardaydı, uzaq məsafədəydi. Mən orada çox böyük bir səhv elədim ki, otelə qayıtdım. Sən demə, atam gəlib məni orada saatlarla axtarıb, yarım saat, 40 dəqiqə, 45 dəqiqə axtarıb və ancaq o dəqiqə onun düşüncəsində pis şeylər gəlib ki, mənim qızım nəsə başına bir iş gəldi bu qızım. Mən qaranlıqla özüm də tək yolu tanımaqda bir çətinlik çəkənəm. Soruşa-soruşa gəlmişəm otelin düz qabağında, əsə-əsə atamı gözləyirəm ki, atam gələcək, görəsə məni eyniyəcək, ona mən nə deyəcəm indi? Baxma, atamı nə qədər sevsəm, atam nə qədər mülayim insan olsun, amma onun da özünün cizgiləri var ki, onu keçmək olmaz. Mən bildim ki, mən bu cizgini keçmişəm. Atam gəldi, siz onun rəngini görərdiniz, siz onun əhvalı rəsini görərdiniz. O gələn kimi, orada düymə yazılıb, ancaq mənə bilgi dənə belə vurdu ki, sən bilirsən mənə nə stres yaşatdın. Sən bildin mənim həyatımı sən məhv elədin. Sonra bir-iki gündə mənə heç danışmadı, stresə düşdü, pis oldu. Və inanın, üstündən artıq çox illər keçib, Ətəfər xanım, indi bu dəqiqə. Bəlkə də illər keçər, mən o ağacın altından heç yerə getmərəm.
Mən bilirəm ki, atam gələcək, məni oradan götürəcək. Yəni, bu artıq mənim qulağıma bir sırğa oldu ki, bir böyük bir dərs oldu ki, vədə verdinsə, o vəddən heç bir yerə çıxmaq olmaz. Bax, bu mənim başıma gəlmişdi. Atamı hər dəfə o mənzərə yadıma düşəndə çox utanıram ki, mən atamı o stresi yaşatmışım. Cavabınızı qəbul edirəm. Diqqət monitora. Demək, Fərqanə xanımla bizi Nizami Gəncəvinin Leyli Məcnunun tamaşasını qurmuşdur orada. Bir bəstəkar tarçalan olamaz, Peris. Demək, onun tədbirində iştirak edmişdik. Bizim də vaxtımız vardı. Və orada biz bir öyrəndik ki, oteldən biraz qırağa bir park var. Getdik oraya gəzməyə. Gəzəndə gördüm ki, Fərqanə xanım məndən biraz iti yeriyir. Dedim, da bu mənə görə uşaq qoy öz yerişini yersin. Dedim, yeri nə qədər yerisən yeri, mən də yeriyəcəm. Amma bir yer göstərdim ona ki, sən orada olarsan. Havada belə yavaş-yavaş 5-6 qaş qaralmaq istəyir. Demək, dedim, bax, neynirsən elə, dünlə qopsa da, bax, burada səni gözləyəcəm. Sən məni gözləyəm, mən səni. Bax, buradan aralamayaq. Nəysə, fırlan, gəlirəm, görürüm, yoxdur burada fırlanım. Gəlirəm, görürüm, yoxdur burada fırlanım. Ucaq qaş qaraldı, axşam düşdü, gecədir. Yenə fırlan yoxdur, gəldim bir xeyrə, dayandım orada vədə verdiyimiz yerdə. Avalan qızı oğradılar. Yenə mən qaça-qaça, suyun içində, qaça-qaça axtarıram bunu, axtarıram, belə fırlan. O yəni, bir an gəldim, yenə gördüm, saat nəmin neçədir, yarın olmasın. Qaranda düşüb, 2-3 saat keçib. Gedim otelə, həyəcan siqnalı qaldırım ki, qardaşım, mənim balam itdi. Gəlim görəm, otelin qabanda durub mənə gözləyir. Mən də ona 1-2, nəyimsən, turşulu toğ əti. Boşum, ondan sonra vədə var, görüş yeri var, onu unutmaq olmaz. Azərbaycan musiqisinin səfiri, dəyərli sənətkarımız, xalq artistimiz Alim Qasımov. Bizə təşəkkür edirik. Görüntüdə izlədik, gördük ki, elə Fərqanə xanımın da dediyi doğrudur, belə bir hadisə baş verib. Çox, o dövrdə çox həyəcanlı olsa da, bu dövrdə bizim simamızda gülüş yaratdı. Bəli. Və belə olduğu halda siz bu mərhələdə bizdən 1000 manat qazandınız və nəticədə onun sirri verilişində bugün 1500 manat məbləğ qazandınız. Təşəkkür edirik.